Dünən axşam saatlarında Qəbələ rayonu Zərgərli kəndində keçirilən toy mərasimi zamanı qonaqlardan 89 nəfəri qidadan zəhərlənib. Gələn məlumatlarda bildirilirdi ki, zəhərlənən şəxslərin 40 nəfəri Qəbələ rayon mərkəzi xəstəxanasına, 32 nəfəri Qəbələ diaqnostika mərkəzinə yerləşdirilib. Hər iki tibbi müəssisə gücləndirilmiş iş rejimində çalışıb. Səhiyyə işçilərinin səyi nəticəsində xəstələrdən böyük əksəriyyətinin vəziyyəti normallaşıb və onlar ambulator müalicə üçün evə buraxılıblar. Zəhərlənən şəxslərdən 1961-ci il təvəllüdlü İlqar Mikayılov, 1991-ci il təvəllüdlü Vahid Abdullayev, 1970-ci il təvəllüdlü Dilşad Abdullayev, 2012-ci il təvəllüdlü Nərmin Qurbanova, 2001-ci il təvəllüdlü Nurlan Əskərov, 1992-ci il təvəllüdlü Rafi Mikayılov, 1969-cu il təvəllüdlü Sevgili Muradov, 1960-cı il təvəllüdlü Elnur Xurşudov, 1970-ci il təvəllüdlü Habil Nurəddinovun vəziyyətlərinin ağır olduğu bildirilirdi. Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi və Baş Prokurorluq Qəbələdə baş verən zəhərlənmə ilə bağlı bu gün birgə məlumat yayıblar. Məlumatda deyilir, avqustun 5-i Qəbələ rayonu Zərgərli kəndində Həsən Əskərovun həyətində təşkil olunmuş toy mərasimində iştirak edən təxminən 500 nəfər qonaqdan 89 nəfəri qida zəhərlənməsi diaqnozu ilə müalicə müəssisələrinə müraciət ediblər. Rayon Polis Şöbəsi və Prokurorluğunun əməkdaşlarının, eləcə də Qida Təhlükəsizliyi Agentliyinin Şəki Regional Bölməsinin əməkdaşlarının iştirakı ilə dərhal hadisə yerinə baxış keçirilib, toy məclisində verilmiş ayrı-ayrı qida məhsullarından nümunələr qablaşdırılaraq götürülüb və digər zəruri istintaq hərəkətləri yerinə yetirilib. Faktla bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 200.3-cü və 314.1-ci maddələri ilə cinayət işi başlanmış, insanların zəhərlənmə səbəblərinin və digər halların müəyyənləşdirilməsi məqsədi ilə müvafiq ekspertizalar təyin edilmişdir. İlkin araşdırma zamanı müəyyən olunub ki, qonaqlar toy məclisində müxtəlif qida və içki məhsulları qəbul etdikdən sonra halları pisləşmiş, dərhal rayon mərkəzi xəstəxanasına və Qəbələ rayon müalicə diaqnostika mərkəzinə müraciət etmişlər. Hadisə zamanı zərər çəkmiş şəxslərin xəstəxanalara yerləşdirilməsi təmin olunmuş, onlardan 88-i ilkin tibbi yardım göstərilməklə evə buraxılıb, bir nəfər isə stasionar şəraitdə müalicələri davam etdirilir. Hazırda iş üzrə təqsirkar şəxslərin dairəsinin müəyyənləşdirilərək məsuliyyətə cəlb edilmələri istiqamətində zəruri istintaq hərəkətləri davam etdirilir. Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycanın işğal edilmiş Dağlıq Qarabağ bölgəsinə səfər edib. O, avqustun 5-də Xankəndində 7-ci ümum erməni oyunlarının açılış mərasimində çıxış edib. Xankəndində 31 il əvvəl erməni separatizminin yeni alovlandığı dövrlərdə səslənən Birləşmək, Miatsum şüarları bu gün də təkrarlanıb, özü də Paşinyanın dilindən. Ermənistan baş naziri deyib ki, Yerevanın Dağlıq Qarabağa dair danışıqlarda yürütdüyü diplomatiyanın yekun məqsədi Miatsumdur. Onun sözlərinə görə münaqişənin nizamlanmasına dair istənilən qərar ancaq Ermənistan və Dağlıq Qarabağ əhalisinin ümumxalq dəstəyi ilə qəbul oluna bilər. Paşinyanın bu sözlərinə meydana toplaşanlar Miatsum qışqıraraq reaksiya veriblər. Ermənistanın baş naziri Nikol Paşinyan millətin uzunmüddətli strateji məqsədlərinin gerçəkləşməsi üçün pan-erməni potensialını cəmləşdirməyə çağırıb. Paşinyan bir neçə dəfə Ermənistan və Dağlıq Qarabağ əhalisi daxil olmaqla erməni xalqı arasında birliyin vacibliyini vurğulayıb. Bunu pan-erməni məqsədlərin gerçəkləşdirilməsindən ötürü vacib adlandırıb. Stat, əminəm ki, çoxlarınızı mənim niyə Artsax barəsində heç nə deməməyim narahat edir. Cavab sadədir. Artsax Ermənistandır. Nöqtə. Paşinyanın bu sözlərini kütlə alqışlarla qarşılayıb. Linela Petkelini Gravic, Hay Linela Petkelini Heran Karayin. Ermənistanın baş nazirinin Azərbaycanın işğal olunmuş ərazilərinə səfər edərək Xankəndi şəhərində Qarabağ Ermənistandır sözlərini işlətməsini qəti şəkildə rədd edirik. Bu fikri açıqlamasında Azərbaycan Prezidenti Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev bildirib. Hikmət Hacıyev qeyd edib ki, Dağlıq Qarabağ Azərbaycandır. Stat. Dağlıq Qarabağ Azərbaycanın tarixi torpağıdır və ayrılmaz hissəsidir. Beynəlxalq ictimaiyyət Dağlıq Qarabağ daxil olmaqla Azərbaycanın ərazi bütövlüyü və suverenliyini tanıyır, dəstəkləyir. Statın sonu.
O daha sonra da əlavə edib ki, Nikol Paşinyanın bu açıqlaması Ermənistanın əsl məqsədinin işğalçılıq olduğunu növbəti açıq ifşasıdır. Hikmət Hacıyev bildirib ki, bu açıqlama ilə Ermənistanın baş naziri özü özünü inkar edir və bir müddət əvvəl Dağlıq Qarabağ adından güya danışa bilməməsi haqqında bəyanatının yalandan başqa bir şey olmadığını etiraf edir. Onun sözlərinə görə Ermənistan tərəfi bu açıqlama ilə regionu yeni təhlükə və risklərlə üzbəüz qoyur. Ermənistan baş nazirinin 5 avqust tarixində Azərbaycanın hazırda Ermənistan silahlı qüvvələrinin işğalı altında saxlanılan Dağlıq Qarabağ bölgəsinin Xankəndi şəhərində ümum erməni oyunlarının açılışında çıxış edərək reallıqdan tamamən uzaq olan populist bəyanatlar səsləndirməsi onun bölgədə və ümumiyyətlə dünyada baş verənlərdən xəbərsiz və nə dərəcədə aciz birisi olduğunu nümayiş etdirir. Bu barədə Xarici İşlər Nazirliyinin mətbuat xidmətindən verilən bəyanatda deyilir. Bildirilib ki, bəyanatın əsasən daxili auditoriyaya nəzərdə tutulmasına baxmayaraq, bu Ermənistan baş nazirinə Azərbaycan Respublikasının Dağlıq Qarabağ bölgəsinin anneksiyasına çağıran fikirlər səsləndirməsinə heç bir əsas vermir. Ermənistan baş nazirinin aqressiv bəyanatları Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli üzrə illərdir ki, aparılan danışıqlar prosesinin ruhu və mahiyyəti ilə o cümlədən Ermənistan və Azərbaycan arasında keçirilən sonuncu görüşlər zamanı aparılan müzakirələrlə açıq ziddiyyət təşkil edir. Bu, həmçinin ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə aparılan danışıqlar prosesinə böyük zərbədir. Ermənistanın siyasi rəhbərinin uzun illərdir ki, aparılan danışıqların predmetinə tam zidd olan bu bəyanatı elə Ermənistanın özünün səsləndirdiyi dırnaqarası münaqişənin yalnız sülh yolu ilə həlli çağırışına uyğun gəlmir. Nikol Paşinyanın Xankəndində etdiyi çıxışı onun həqiqi simasını üzə çıxarmış oldu. Azərbaycan öz ərazilərinin işğalı ilə heç zaman barışmayacaq və işğal olunmuş torpaqlarımızın azad olunması və öz evlərindən zor gücünə didərgin salınmış məcburi köçkünlərimizin bu torpaqlara geri qayıtmasını təmin etmək üçün var gücü ilə səylərini davam etdirəcəkdir. Çərşənbə axşamı Bakı Apellyasiya Məhkəməsində Elmar Rəhimovun sədrliyi ilə dövlətə xəyanətdə ittiham olunan jurnalist Polad Aslanovun şikayətinə baxılıb. O, ev dustaqlığına keçirilməsindən imtina ilə bağlı şikayət verib, amma məhkəmə şikayəti təmin etməyib. Bu barədə onun həyat yoldaşı Gülmira Aslanova bildirib. Onun sözlərinə görə DTX-nın istintaq təcridxanasında ürək-damar xəstəliklərindən əziyyət çəkən həyat yoldaşının vəziyyəti pisləşib və o çox arıqlayıb. Xatırladaq ki, xəbərmən.com saytının redaktoru Polad Aslanov iyunun 12-sində saxlanılıb. Növbəti gün məhkəmə onu 4 ay müddətinə həbs edib. Ona qarşı Cinayət Məcəlləsinin 274-cü maddəsi ilə ittiham irəli sürülüb. İstintaq Dövlət Təhlükəsizlik Xidməti tərəfindən aparılır. Yerli və beynəlxalq təşkilatlar Aslanovun cinayət təqibini pisləyir. Onun həbsinin əsl səbəbinin jurnalist fəaliyyəti olduğunu hesab edirlər. Sabiq Daxili İşlər Naziri Azərbaycan Xalq Hərəkatının təsisçilərindən olan İskəndər Həmidov xərçəng xəstəliyindən əziyyət çəkir. Bu haqda Gələcək Azərbaycan Partiyasının sədri Azərbaycan Xalq Hərəkatının üzvü Ağasif Şakiroğlu deyib. Onun sözlərinə görə İskəndər Həmidovun ağciyərində bədxasəli şişin olması onun Türkiyə səfəri zamanı aşkarlanıb. Belə ki, iyun ayının əvvəlində ürəyindəki problemlərə görə Türkiyəyə yola düşən və ürəyinə stent qoyulmasına hazırlaşan İskəndər Həmidova orada xərçəng xəstəsi olduğu bildirilib. Aparılan müayinə və analizlər nəticəsində ağciyərində aşkarlanan şişin bədxasəli olduğu təsdiqlənib. Əməliyyat isə ürəyinin zəif funksiyasına görə baş tutmayıb. Hazırda bir neçə günlük Bakıda olan İskəndər Həmidov müntəzəm həkim nəzarətindən və kimyoterapiyadan keçir. Yaxın günlərdə Şamaxıdakı evinə qayıdacaq olan eks-nazir bir neçə ay sonra müalicə üçün Avropaya yollanacaq. Partiya sədri bu müddətdə İskəndər Həmidovun mediaya açıqlama verməməsinin, jurnalistlərlə ünsiyyətdən imtina etməsinin səbəbini isə belə izah edib. Stat. Səhhətindəki bu problem onun xarici görünüşünə və təbii ki, əhvalına da təsir edib. O, medianın və geniş ictimaiyyətin qarşısına bu formada çıxmaq istəmir. Allah qoysa, səhhəti qaydasına düşər, problemlər arxada qalar, ondan sonra media ilə görüşər. Statın sonu. Qarabağ Apoel ilə bugün keçiriləcək oyunda mümkün təxribatların qarşısını almaq üçün Cənubi Kipr klubuna müraciət edib. Bu haqda Ağdam klubunun baş meneceri Asif Əskərov məlumat verib. Ötən həftə Apoelə və klub vasitəsilə Cənubi Kipr polisinə ünvanlanan müraciətdə stadiona Dağlıq Qarabağın separatçı rejiminin bayrağının buraxılmaması xahiş olunub. Bizə bildirilib ki, tribunada Yunanistan bayrağı olacaq. Bunu normal qəbul edirik ki, Azərbaycan klublarının da oyunlarında Türkiyənin bayrağı açılır. Tanınmayan Qondarma Respublikanın bayrağı isə stadiona
buraxılmayacaq. Ola bilər kimsə gizli şəkildə bayrağı tribunaya keçirsin, amma görünən kimi oradan yığışdırılacaq. Bununla əlaqədar görüşümüz olub və bizə vəd edilib ki, həm bu, həm də digər təxribatların qarşısı alınacaq deyə klub rəsmisi bildirib. O, Qarabağın APOEL-lə münasibətlərinin normal olduğunu deyib, biz mümkün təxribatın qarşısını almaq üçün zəmanət almışıq. Xatırladaq ki, Azərbaycan və Kipr klublarının bundan əvvəlki oyunları zamanı Ermənistanın və Dağlıq Qarabağın separatçı rejimlərinin bayrağı açılıb. Bundan başqa Azərbaycanın bayrağı təhqir olunub, Türkiyənin bayrağı yandırılıb, yaxud buna cəhdlər edilib. Əlavə edək ki, Çempionlar Liqasının 3-cü təsnifat mərhələsinin APOEL Qarabağ maçı bugün Bakı vaxtı ilə saat 21:00-da Nikosiya şəhər stadionunda başlayacaq.